Azərbaycanda 2020-ci ilin fevral ayının 9-una təyin edilən növbədən kənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 2296 nəfər müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov Mərkəzi Seçki Komissiyasının bu gün keçirilən iclasında bildirib. Namizədlərin 463 nəfəri 19 siyasi partiya tərəfindən irəli sürülüb. 17 nəfər təşəbbüs qrupları tərəfindən, 1816 nəfər isə fərdi qaydada namizədliyini irəli sürüb. 808 nəfərin partiya mənsubiyyəti var, 30 siyasi partiyanındır. Bunlar üzvləridir. Təsdiq olunanların sayı 2146-ya artıq çatıbdır. Bunlardan da 2017 nəfər imza vərəqəsi götürübdür. Yəni, bu artıq bir yerə 16 nəfər demək hesablıdır ki, mən imza vərəqəsi götürənləri artıq hesab edirəm ki, onlar bunları çatdıra biləcəkdir vaxtında. İmza vərəqi qaytaranların sayı 774, bu kifayət qədər böyük rəqəmdir. Və qeydə alınanların sayı 458 nəfərdir, artıq bir yerə 4 nəfər demək bizim təxminən namizə alınır. Qeyd edək ki, 12 siyasi partiyanın 129 üzvü namizədliyini irəli sürüb. Xatırladaq ki, parlament seçkiləri fevral ayının 9-unda keçiriləcək.